Keçən gecə Hazreti İmam Hüseyin Ağanın səfəri ilə bağlı bir neçə dənə məsələni qeyd eləmişdik. Mövzumuz o yerdə qalmışdı ki, tarix boyu İmam Hüseyin məktəbi insanlarda düz tanınmayıbca, tanınmadıqca məktəbin özü fəsad verər. Məktəbin özü əks nəticələr verər. Hədəf İmam Hüseyin əleyhissalam insanlara düz aşlanmasa, nə cəmiyyət, nə millət, nə məmləkət ondan nəinki fayda aparar, əksinə o bir fəsad olar. Ki bu məktəbin fəsadı digər məktəblərdən daha çoxdur. Əgər İmam Hüseyin məktəbinin içində məktəb insanlara düz təqdim olunmasa, burada insanların azğınlığı digər məktəblərdən daha tezdir, daha səhlidir, daha asandır. Əgər insan gələ bu məktəbin mövqeyin, məsləkin, yolun, hədəflərin düz tanımaya. Tarix boyu bəşər bu sahədə çox zərər görüb. Tarix boyu bəşər bu sahədə çox zülmü görüb. Tarix boyu bəşər bu sahədə əgər hadisəyi Kərbəlanı düz təfsir eləməsə çox zərərlər görüb. Hüseynçi adı ünvanında nadan olub, cahil olub, zülm əhl olub, zalim olub. Haqqı qəsb eləyib, haqqa müxalif olub, həqiqətin əleyhinə olub. Bir ünvanı Hüseynçi, amma Hüseynçi ünvanında. Bizim mövzumuzun anlamı buydu ki, hər kəs öz baxışı ilə bu məktəbə baxır və hər kəs öz baxışı ilə, düşüncəsi ilə bu məktəbə şərh verir. Hərə bir rəng işi gözünə o eynəyin ki taxıb, o rəngdə görür. Ki Həzrəti Peyğəmbərin özündən bir dənə hədis oxuduq ki, gərək insan Allahın gözü ilə İmam Hüseynin məktəbinə baxa və tanıya bu məktəb. Bu məktəbdə isar olmaq, candan keçmək onda tez olar, baxışlar fərq eləsə. Həyatın zahirəti insanı dəyişməsin. Zahirdə olan əlamətlər İmam Hüseyindən insanı ayırmasın. İnsanın normal hərarəti nədir sağlam qalmaq üçün? Bu həyat üçün yaşamaq, normal həyat yaşamaq üçün, sağlam cismani həyat üçün insanın bədənində olan hərarətin dərəcəsi nə həddidədir? 36 mı ya 37 mi? Fərz elə ki, əgər bir insan normal hərarətdə ola, xaricdən ona hər nə qədər havanın istiliyi ola, çıxasan kənarda 50 dərəcə isti ola, o daxili hərarətin dəyişməz. Və o hərarət onun həyatın, cismani həyatın nizamda saxlayır. Əgər hərarət mu'tədil qalsa, həddində qalsa, xaricdə olan havanın nə qədər çox olmağı çox da olsa, insanda dəyişkənlik baş verməz, halətində dəyişkənlik olmaz. Amma bir insan ölə, dünyadan köçə, daxili hərarət sönə, nəşin qoyasan bir yerə, havanın hərarəti hər nədirsə ona dəyişiləcək. İmam Hüseyin əleyhissalamın məktəbi budur ki, insanların qəlbi oyaq olsun, hərarəti ölməsin. Düz baxasan, düz məna eləyəsən. Həzrəti Peyğəmbərin o hədisin keçən illərdə demişdik. Qala Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm İnnə liqatlil Hüseyin əleyhissalam fi qlubil müminin hərarətun la təbradu əbədə. Həzrəti Peyğəmbər buyururdu, oğlum Hüseynin qətli ilə Allah möminlərin qəlbinə bir hərarət verib, la təbradu əbədə, heç zaman ortadan getməz, hərarət həmişə qalacaq.
Zahiri həyat onu dəyişməyəcək. Əgər baxışlar düz ola bilsə, əgər baxışlar düz yanaşa bilsə, əgər insanların baxışları Məktəb İmam Hüseynə düz baxa bilsə, əgər insan baxışın dəyişib tarixi hadisələri düz analiz və düz müşəxxəs eləyə bilsə, keçən gecə dedik ki, İmam Hüseyn əleyhissalamın məktəbi ki, insanlara izzət dərsi verir. Amma dünya izzətindən fərqli bir izzətdir bu. Bu bir izzətdir ki, bunun Beqol Yarıqovdan müəllifi Allah özüdür. İzzətin tərifatını Allah özü yazıb. Biz düşündüyümüz izzət deyil. Baxın, bir bağbanın, bağının bəhrəsi onun zahiri izzətidir. Göstəricisidir ki, bu qədər həddə zəhməti bəhrə verib. Amma bir bağ ərsiyə gəlmək üçün bağbanın canını aparar. Bu dünya izzəti ələ gələnə qədər insanın canın əlindən alır. İnsanın həyatın əlindən alır. Amma izzəti Məktəb-i Kərbəla bu cürdür. İnsana can verir, insana ruh verir, insana həyat verir. Heç nəyin ondan almır. Verdiyinin müqabilində izzət yaradır. Bugünkü dünyanın səhv düşüncəsi kimi yox. Nə isə verəsən izzət tapasan, nə isə alasan izzət qazanasan. İmam Hüseyn Məktəbi izzət verir insanlara verdikləri ilə, aldıqları ilə yox. Ki insan gərək sağlam həyat yaşaya, bu həyat insanın daxilində ölməyə. Həzrəti Peyğəmbər, Həzrəti İmam Hüseyn ağa uşaq vaxtlarında deyir, mübarək dodaqların, Həzrəti İmam Sadiq ağa buyurur, Cəddim Rəsulullah Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm. Gətirdi mübarək İmam Hüseyn ağanın dodaqlarına qoydu. İmam Hüseyn ağanın mübarək bədənindən iniyirdi. Və bu cür deyirdi İmam Sadiq əleyhissalam buyurur ki, Peyğəmbər İmam Hüseyn ağa körpə olanda deyirdi bu sözləri. Ki Allah bütün əhli imanın ürəyində gizli bir həqiqət yatırdıb ki, Hüseyn məhəbbətidir ki, gərək hadisələrə düz baxıb o məhəbbəti aşkar eləsin. İnsan başdan ayağa sirridir Peyğəmbər buyurur. Tamamı varlığı sirridir. Sirrinin Peyğəmbər buyurur bir həqiqəti var. Onu üzə çıxartmaq lazımdır. Nə həqiqətə malikdir insan? Həzrəti Peyğəmbər buyurur, o sirri budur ki, Hüseyn məhəbbətidir. Tamamı vücudu insan ki bir sirridir. Hələ insanın varlığının nə qədər əsrara malik olduğu, nə qədər sirrə malik olduğu, dünya nə qədər inkişafı ilə bu qədər bunu təhlil eləyə bilməyib, Peyğəmbər buyurur, tamamı sirlər hamısı bağlanıb, bir dənə insan qəlbində gizlənib, o da Hüseyn məktəbidir, Hüseyn məhəbbətidir. Ki Allah insanın sirrin qərar verir İmam Hüseynin məhəbbətində. Şərhə ehtiyac yoxdur. Şərh bizim düşüncəmizdən çox kənardır ya. Ki nə danışasan bu? Allah tamamı varlıq aləminin sirrin insanların qəlbində bir Hüseyn məktəb məhəbbətində gizlədib. Tamamı varlıq və həyat insan qurulub Allahla yaşamaq üçün. İmam Hüseyn məktəbi insanı Allaha rəbt elətdirir, mərbut elətdirir. İnsanı Allahın məktəbində itirir İmam Hüseynin məhəbbəti. Həzrət İmam Hüseyn ağa Ərəfə duasında nə buyurur? İlahi əntəlləzi əzəltəl əğyar ən qulubi əhəbbaik. Allah sən bir Allahsan, elə bir Allahsan ki tamamı qəlbilərdən əğyarların hamısını attın. Hər nə qədər sevdiyinlər, sevdiklərin var idi, qəlblərindən məhəbbəti çıxartdın. Hətta ləm yuhibbu sivak. Allah, hətta səndən başqa orada heç kimin məhəbbəti olmayan. Əntəlləzi əzəltəl əğyar. Allah, sən əğyarları, yarların hamısını sevdiklərinin qəlbindən attın bir kənara. Ləm yuhibbu sivak. Heç səndən başqa heç kimi sevməyələr. O qəlb səndən başqa heç kimi açılmasın. Maza vəcədə mən fəqədək. Allah, və ma əlləzi fəqəd mən vəcədənk.
Allah səni itirənlər dünyada nə tapdılar? Allah səni tapanlar dünyada nə itirdilər, nə əldən verdilər? Ləqəd xabə mən raziyyəddu nəkəl bədələn. Allah səni itirənlər, sənin o qəlbdəki yerin var, o yerə başqaların qoyanlar necə xarlıq donun giyindilər, necə zəlil oldular, necə həyatlarını itirdilər, düz həyat yaşamadılar. Həyat bunlara zillətdən başqa bir şey vermədi. Həyat bunlara nasalim ömürdən başqa bir şey vermədi. İnsan həyat yaşadığı müddətdə yeni həyatın arzusundadır. Hər gün növbəti günün həyatı ilə, arzusu ilə yaşayırıq. Hər gün növbəti yeni bir həyatın açılacağın yeni ümidlərlə yaşayırıq. İnsan hər gün ölümə tərəf qaçan bir varlıqdır. Amma nələr isə təfil verib qaçır insan. Həzrət Əmir əleyhissalam buyurur, verməsən ömrü təfil yeni həyat tapmayasan. Marağındasan insan, eşqindəsən, məhəbbətindəsən yeni həyat tapasan. Amma nələr isə verdin. Hər yeni həyata atılan addım köhnə həyatdan bir günə arxada qoydu, bir günü də əldən verdi. Təzə həyat tapmaq üçün köhnəyə nə etmək lazımdır? Keçmiş həyata yox demək lazımdır. Zaman onsuz da insanların ömrünü almağa məhkumdur. İnsan zaman içində batmağa məhkumdur. Zaman hakimdir insanlara məhkum eləsin. Ömrünü aparmaq ədalət kürsüsündə, qəzavət kürsüsündə. Hamısını insanlardan alır və alacaq. Heç kim zamana qalib gəlib ömrün ona təhvil verməyə qüdrəti yoxdur. Bu qüdrət Allahın özünə məxsusdur. Həzrət buyurur, hər gün yeni həyat tapdınız. Tapdığınız həyatda nələr tapmışsınız onu düz düşünün. Nə həyat yaşadınız ona düz baxın. Necə həyatın arzusundasınız onu düz yaşayın. İnsan həyatı, insan varlığı çox genişdir. Dünyadan fövqəladə bəşərdir. Bəşər fövqəladan çox geniş ruhiyyə malikdir. Niyə bu insanlar hal bir hal olur? Niyə insanlar gündə bir rəng vururlar özlərinə? Gündə bir əqidə və məsləş dəyişirlər. Hər gün bir məktəbə xidmət eləyirlər. Hər gün bir yola xidmət eləyirlər. Hər gün yeni bir həyat tapırlar. O həyat cah nadanlıq, cah cahillik, cah zülüm, cah zalimlik. Hər gün insan niyə bu həyat tapır? Niyə dəyişir? İnsan niyə hal bə hal olur? İnsan ruhiyyəsini Allah xəlq eləyəndə bəşər aləmindən çox böyük xəlq eləyib. Padişahı gətirəsən bir kətdə, bir evdə, tək dörd divar arasında yaşayan necə çətin gələr ona o həyat? Necə sıxar onu o həyat? O öyrənib bütün cahı cəlala. O orada özünə yer tapa bilməz. O orada özünə məskən eləyə bilməz. İnsan həyatın, Peyğəmbər buyurur, Allah fövqəl bəşərdir. Bəşərin fikrindən böyük yaradıb. Onu bir kiçik damda həbs eləməyin. Və insan qəlbinin nə qədər giriftarçılığı, nə qədər qəm qüssəsi, nə qədər insan qəlbinin riqqətə gəlməyi, nə qədər qəlbin daralmağı var, bir padişahın dörd divarda qalmağına bənziyir. Çün orada özünə yer tapa bilmir. Bəşər bundan böyük bir varlığa malikdir. Fikri insan bundan fövqəladadır. Həbsdə qalır insan. Bu qəm o qüssə niyə vurdu insanların qəlbinə? Niyə özünə yer elədi insanların qəlbində? Ruh ki fövqəli bəşər yaradılıb, bəşər onu bir kiçik damda həbs elədi. Kərbəla şəhidləri bariz nümunədir ki, qəm o qüssə bir dəfə üz gətirmədi onlara. Qəm o qüssə bir dəfə onlara ayaq aça bilmədi. Qəm o qüssə onlardan çox kənar idi. Çün onlar o böyük fikrə malikliyi görə bilmişdilər. Tanıdılar bu bəşərin fikri harda dayanmalıdır. Tanıdılar bəşər hansı yola səfər eləyir. Həzrət İmam Hüseyin ağa bariz nümunəsin Məkkədə nə demişdi? Onlar üçün nəfsləri hazırdı. Hədəfləri Allah ola, boxçaların yıxsınlar, səfər yükün bağlasınlar. Onlar üçün dünyada, dünyanı qənimət dünya bildilər. Tamam.
nimeti dünya bildiler, Mekke'den menden çıkmasınlar, seferden yarım çık kaydacaklar. İmam buyurdu, nefsleri hazır olan onlardılar ki, tamamı nefslerin tevhide yönetmeye, tek Allah'lığa bağlamaya hazırdılar, gelsinler bu seferde bizle. İmam buyurdu, o kesler var mı ki Mekke'de bizle çıkalar, haber gönderin o ehli eyallara, o şahslar var mı ki biziyle can ve malların bəzl eliyeler, əvəz eliyeler, canların da verələr, malların da bəzli. Bəzli bilirsiniz nədir? Bəzli budur ki, hər şeyini verəsən, heç nə ummayasan, heç nə güdməyəsən, istixdamda olmayasan, tərəf müqabilindən nə isə gözləməyəsən. İmam buyurdu, var canların, malların bizə bəzli eləyənlər. İnsan əgər düz baxsa aləmə, aləm bir vəsilə olar, nə hədəf? 72 şühedanın məqamı bundan ibarət idi ki, aləmi bir hədəf yox, vəsilə gördülər. İnsan həyatda hər nə verilən neymət ki var, insanın işinə xidmət eləyir, onun məsələlərini bərtərəf eləyir, o dünya neyməti əzizdir Allah yanında. Baxın, bir heyvan meşiyə girə, cəngələ girə. Orada ağacın gözəlliyi bunu cəzb eləməz. Orada meşənin təravəti bunu cəzb eləməz. Özünə cəlb eləməz. Heç o meşə də bunu özünə cəlb eləməz. Bir məqsədə xidmət eləyər. Bunlar mənim hədəfimdir, gərək yiyəm. Bir dənə heyvan girər bağa, ən yaxşı gülü əzər, ən yaxşı ağacı əzər, qırar. Heç onun gözəlliyinə baxmaz və fərqinə varmaz. Əhl-i mərifət aləmə bu cür baxmırlar ki. Əhl-i mərifət aləmi başqa cür görürlər. Əhl-i mərifət hər gördüyündə başqa şey fikirləşir. Bərg direktan-ı səmz, dərnəzər-i huşiyar. Hər vərəqəş dəftəri mərifəti kirdiqar. Meşiyə girən əhl-i mərifət hər vərəqi, hər vərəqi dəftəriz. Hər vərəqin dəftər görür, aləmdə olan hər nişanəni Allahdan görür. Heyvanın hədəfi budur ki, fəqət yesin, doysun, təmayülatın ödəsin, qərizəsin ödəsin, içindən gələn o istəyi ödəsin. Amma insan bunun üçün xəlq olmuyub. İnsan bunları vəsilə görməlidir. İnsan bunları hədəf görməməlidir. Dünya məktəb-i İmam Hüseyn üçün nə hədəf idi? Bir vəsilə idi. O vəsiləni tərif elədilər, yönətdilər Allaha. قال الرضا عليه السلام إن سرك أن تكون معنا في الدرجات العلا في الجنان فهزا لحزننا وارفع لفرحنا. İmam Rıza aleyhisselam buyurur, hatan istedin yebne şebib sevinesen, hatan istedin şad olasan, eğer sen bizim şad günümüzde sevinsen, bizim gəm günümüzde gəmlənəsən, sən çalış bizim sevinçli günümüzde sevin, gəmli günümüzde gəmli ol, Allah səni neyinəcək? Ən təkunə mənə fi dərəcatil ula. Allah səni behiştin o ali məqamlarında bizlə həmrəng eləyəcək, bizlə həmnəşin eləyəcək. Bizlə oturasan behiştə, Allah səni bizdən ayırmayacaq. Yəbnə şəbib, in kuntə bakiyənli şeyin, fəbkilli Hüseyin ibn Ali ibn Əbi Talib, فَإِنَّهُ الزُّبِحَ يُزْبَهُ الْكَبَشِ. Yəbnə şəbib, istəsən hatan bir göz yaşı tökəsən, cəddim Hüseyin ibn Əliyə göz yaşı tök. Onu bir heyvan başı kimi kəstilər başın. Dünyanı hədəf bilənlər, onlar ki dünyanın cahı cəlalında İtmişdilər, onlar ki dünya məhəbbətində qərq olmuşdular, onlar o dünya məhəbbətinə çatmadılar. Dünya məhəbbətinə çatmağı İmam Hüseyn ağanın başında gördülər, bir gecə möhlət aldılar, səhər başını kəsdilər. Çün dünya insana hədəf olsa, sabah Peyğəmbər başından keçməyə razı olacaq, İmam başından keçməyə razı olacaq. Necə ki bəşər tarixi dünyanı özünə hədəf bilib, çatmadıqca hər cinayətə əl atıb.
Dünya məhəbbəti qəlbində özünə yer eləyib, məhəbbətin qəlbində böyüdən insanlar o dünyaya çatmadıqca hər vəsilələrdən istifadə eləyib. İnsana zülm eləyiblər, insan başı kəsiblər, insanı həbsə atdırıblar, insanı nahaq yerdə zindanda yatızdırıblar, insanların nahaq yerdə balalarını tutdurublar, insanların nahaq yerdə gözləri qabağında körpələrini əsir eləyiblər. Onlar iki dünyanı hədəf bildilər, çatmadılar, Allah deyər bunlara bir imtihan göndərər, şeytan bunu qoyar o məqsədlə üzbəüz. İstəyirsən çatasan o dünyaya, hədəfin məqsədin nə olub? Əvvəldən nə üçün yaşamısan, nə məqsədə çalışmısan, olasan cahı cəlal sahibi, çatmamısan buna. Yolu bundan ibarətdir ki, kəs İmam Hüseynin başın, çat o hədəfinə. Dünya məhəbbəti, düz yaşayışın olmamağı, Aşura məktəbinin əleyhinədir. Aşura məktəbi düz insanların, baxışın insanlara öyrədir. Düz insana bəsirət verir. Onlar iki dünyanı vəsilə görmədilər. Onlar iki dünyanı hədəf gördülər. Əhl-i Beyt əleyhimussalama necə zülm elədilər? Necə zülm elədilər? Bəşər bu zülmü görməyib, bəşər bu zülmü eşitməyib, bəşər bu zülmü bir də görməyəcək. Heç bir imamətin tarixində bu zülm bu qədər ərşə çıxmadı. Heç bir imamətin tarixində, heç bir bəşər tarixində ümumiyyətcə bu zülm bir də təkrar olmayacaq. Ki Allah onu gətirdi dünya zalimlərin sübut eləmək, dünya məzlumların ispat eləmək, Allah məktəbi nələr insandan tələb eləyir, onu düz başa düşmək, Allah məktəbi üçün insan hər şeyin qurban eləyə, dünyanı hədəf yox vəsilə görə, hər nə dünyası ola Allah üçün onu bəzl eləyə, Allah üçün onu xərcləyə, bu məktəbin bu tədrisi ki Kərbəlada ispat olundu. Kərbəlan əsirləri elə bir əsir idi ki, dünya onun əsirliyinə əsir olub. Dünya onun əsirliyinə əsir olub. Səlamullah əleyha Zeynəb, Həzrəti Əmir əleyhissalamın qızı, Həzrəti Fatimənin qızı, Həzrəti İmam Hüseynin, İmam Həsən ağanın o gözəl əzəmətli, o dəyərli bacısı, müsibətlər anası, bilirsiniz, əhvalatı və tarixi çox ürək yandıran, çox qəlb kövrəldən, çox əzəmətlidir bu tarix, çox dəyərlidir bu tarix. Həzrəti Zeynəb, bilirsiniz, qapısında bir qulam var idi, bir xanı kəniz var idi. O kəniz ki, Muaviyə lənətullah əleyh, onu oğlu Yəzid üçün neynədi? Elçiliyin elədi, onu oğlu Yəzidə aldı. 100 dənə Şamdan at göndərmişdi, atlı göndərmişdi. O atları da bir bəzəmişdilər, Hində xanıma, Həzrəti Zeynəbin kənizinə elçi gəlmişdilər. Gəldilər Həzrəti Zeynəb ki, Zeynəbin kənizi o Hində xanım ki, Yəzidin xanımıydı. O kənizi Həzrəti Zeynəb səlamullah əleyha gör haçan vəsiyyətin və nəsiyyətin eləmişdi. Hində xanım deyir, mənə Həzrəti Zeynəb nəsiyyət elədi ki, getdin Şama o zaman ki, o Şamda yaşadım, sənə bir nəsiyyətim var, haçan gördün Şama əsir gəlir, onların xidmətində dur. Haçan gördün Şama əsirlər gətirirlər, xidmət elə o əsirlərə, körpələrinə baş çək, körpələrin nəvaziş elə. Hində xanım deyir, xəbər tutdum ki, deyirlər, hətta deyir, Həzrəti Zeynəb mənə bu cür demişdi. Birdən xanım Hində, o əsirlər xarici olsalar belə, əhli müsəlman olmasalar belə, heç vaxt sənə qapına əsir gələnin, məmləkətinə əsir gələni nəvazişsiz qoyma. Hində xanım deyir, xəbər tutdum ki, deyirlər, Şama əsir gətiriblər. Xəbər göndərir o Şamın xərabəliğinə, o xərabədə olanlara ki, Yəzidin xanımı xərabiyə gəlir, əsirləri ziyarət eləməyə. Bilmir əsirlər kimdir. Bilmir nəsiyyət eləyən özü əsir olub. Hində xanımın xəbəri çatanda deyirlər, xərabalığa biraz əl gəzdirdilər ki, Yəzidin xanımı gəlir, gərəkdir gedək, buna bir şərait quraq. Deyir, Həzrəti Zeynəbə dedilər ki, Yəzidin xanımı gəlir səni ziyarət eləməyə, amma tanımırsan kimsən. Deyir, Həzrəti Zeynəb səlamullah əleyha, bilirsiniz, əksər tarixlər bu cürdür ki, 20 dənə uşaq ki, əsirlikdən, ki, Kərbəla hadisəsindən sonra Həzrəti Zeynəbi dövrüyə almışdılar. Biri deyirdi ki, əmməcan, ya Zeynəb,
kardeşim hardadır? Körpələrdən biri deyirdi, atam hardadır? Biri deyirdi, əmim hardadır? Deyir, Həzrəti Zeynəb səlamullah əleyhə, hər o körpə ki istəyirdi qardaşın, götürürdü qucağına, nəvaziş edirdi, qoyurdu yerə, o birisin götürürdü. Deyirdi, atan gələr, atan səfərdədir. Birinə deyirdi, qardaşın gələr, qardaşın səfərdədir. Birinə deyirdi, əmin gələr, birinə deyirdi, dayın gələr. Narahat olma, səfərdədirlər, qayıdarlar. Bu cür bir zülm o zillətlə deyir, o uşaqlara dedi, dövrəmi alın, qonağımız gəlir. Deyir, Hində xanım girdi xərabiyə. Gəldi uşaqlarla bir-bir görüşdü. Deyir, uşaqlara libas almışdı. Müəyyən qida almışdı. Çünki demişdi, əsirdə heç nələri yoxdur. Gətirdi, deyir, o vəsailər ki almışdı o uşaqlar üçün. Bir-bir uşaqlara verirdi ki, bulan yiyəsiz, açsız, bu sudan içəsiz. Deyir, uşaqlar deyirdi, biz əhl-i beyt övladlarıyıq. Əhl-i beytin nəslindənik, sədəqə bizə haramdır. Heç biri götürmürdü onu. Hər nə qədər Hində xanım təkid edirdi, deyirdi ki, izzətimiz yol verməz. Peyğəmbər ailəsinə sədəqə qiyamətə qədər haramdır. Necə götürüm mən o sədəqəni? Deyir, o uşaqlardan birinə dedi ki, uşaqlara dedi ki, sizin aranızda bir böyüyünüz var, mən onunla danışım. Mənə kənizi olduğumu xanım və nəsiyyət eləyib, nəsiyyət əməl eləməyə gəlmişəm. Deyir, Həzrəti Zeynəbi görsətdilər. Hində xanım gəldi, əyləşdi. Dedi, xanım, hardansan? Dedi, Mədinədən. Dedi, hansı Mədinədən? Dedi, Mədinətün Münəvvər, Mədinət Nəbi. Mədinətün Nəbidən, Peyğəmbər şəhərindən. Dedi, xanım, sənə bir nəfəri desəm tanıyarsan? Dedi, kimi deyirsən? Mədinə Peyğəmbər, Həzrəti Zeynəb tanıyırdı Hində xanımı. Dedi ki, Bəni Haşim küçəsində Zeynəb ibnə Əlini tanıyırsan? Deyir, Həzrət Zeynəb mübarək başın qaldırdı, dedi, Hində, o qədər dəyişkən olmuşam, o qədər dəyişmişəm, tanımırsan məni. Mənəm Zeynəb İbni Əli, Zeynəb binti Əli. Deyir, Hində qayıtdı ki, mən Həsənə Hüseynin bacısı Zeynəbi deyirəm, İmam Əlinin qızı Zeynəbi deyirəm, Həzrəti Zəhranın yadigarı Zeynəbi deyirəm, sən Zeynəbi demirəm, bəlkə mümkündür atanın adı Zeynəb ola, Əli ola. Amma mən Əli qızı Zeynəbi deyirəm. Deyir, bir də başın qaldı ki, Hində, həmən o Zeynəb mənəm. Deyir, bir də təkid elədi. Sən Zeynəb. Əynəl Hüseyn, Əynəl Hüseyn, Əynəl Hüseyn. Hində deyir, özündən getdi. Deyir, duranda ilk sözü oldu. Əynəl Hüseyn. Hanı Hüseyn ki, sən bu xərabədə tək qalmışsan? Hüseyn səni göz bəbəyi kimi qoruyardı, Zeynəb. Qardaşın Hüseyn hardadır ki, sən tək qalmışsan bu tür bir xərabəlikdə? Dedi ki, qardaşım Hüseynim məlun ərin Kərbəla çölündə şəhid elədi. Həzrəti Zeynəbin haləti doğrudan insanın ürəyini yandıran bir halətdir. Həqiqətən Həzrəti Zeynəbin halı digərlərindən çox fərqlənib. Həzrəti Zeynəb səlamullah əleyhanın bilirsən, Həzrəti İmam Hüseyn ağanın vidası da fərqli olub, ha? Görüşləri də fərqli olub. Ha? Deyir, Həzrəti İmam Hüseyn ağa bütün əsabın hamısı ilə görüşdü. Bəni Haşimin xanımları ilə sağollaşdı, vidalaşdı ki, o döyüşə gözü tək qalmışdı, gedirdi. Deyir, çıxandan sonra Həzrəti Zeynəb xeymədən çıxdı ki, Yəbnə Rəsulillah, imam, olar mən də səndən vida eləyim? Deyir, Həzrəti Zeynəb vida eləyəndən sonra Həzrəti İmam Hüseyn ağa ilə başqa bir vida elədi. Deyir, İmam Hüseyn ağa dedi ki, qardaş, aç pirahənini, aç köynəyini. İmam Hüseyn ağa dedi, köynəyini açdı. Həzrəti Zeynəb mübarək dodaqlarını qoydu İmam Hüseyn ağanın ulğumuna, öpdü oradan. Deyir, Həzrəti İmam Hüseyn ağa dedi ki, bacı, sən niyə buradan öpürsən, boynumdan niyə öpürsən? Dedi, anam Zəhra can verəndə mənə vəsiyyət elədi ki, qızım, görsən Hüseyn tək qalıb, onun boğazından öpərsən. Anamın vəsiyyətini icra eləyirəm. Anamın vəsiyyətinə əməl eləyirəm. Həzrəti Zeynəbin müsibəti həm əsirlik, həm aşura günü o döyüş olub. Ki, Həzrəti Zeynəb səlamullah əleyhə yeganə şəxsiyyətdir ki, İmam Hüseyn ağa şəhid olandan sonra deyir, gəldi ki, öz əvəzindən öpə İmam Hüseyn ağanın boğazından, gördü, başı bədənində yoxdur. O kəsih yerdən öpdü, dedi, qardaş, bu da öz vidamdır səndən ki, anam Zəhranın vidasını səndən sağ ikən elədim, amma öz vidamı Allah nəsib eləmədi, görmədim səni.
İndi öz vidamı səndən bu cür ayrılıq eləyirəm, səndən bu cür vidalaşıram. Həzrət Zeynəb səlamullah əleyha, Allah nəsib eləsin Kərbəlada. O təpə ki var Həzrəti Zeynəb durub oradan bütün hadisələri baxıb, deyir Həzrəti İmam Hüseyn ağanın mübarək başına qılınç vurulanda birinci o təpədən gəldi aşağı. Tutdu məlunun qılıncının ağzından, dedi gərək qollarımı kəsəsən, sonra Hüseyni boğazın başın bədənindən ayırasan. Deyir Həzrəti İmam Hüseyin ağa nə qədər Həzrəti Zeynəbə söz dedi, nə qədər təkid elədi, ayrılmadı oradan. Dedi ki, bacı səni anda verirəm, anam Zəhranın məzlumiyyətinə qayıt bu yoldan. Qoy mən də öz həbibimə qovuşum. Əla lənətullah, əla qovmiz zalimin.